Sabahınız xeyir olsun, əziz tamaşaçılar, xoş gördük hər birinizi. Ayların sultanı, Quran-ı Kerimin nazir olduğu Ramazan ayının 24-cü günündə görüşürük sizinlə. Allah təala tutduğumuz orucumuzu sizli və mənli qəbul etsin inşallah. Hər vaxtınız xeyir olsun. Artıq yəni Ramazan ayının da sonuna artıq düz belə hesablasaq 6 gün qaldı və hamınıza yeni iş həftəsində xoş bir, yəni uğurlu, qəzası qədərsiz, ruhlu, bərəkətli bir iş həftəsi arzu edirəm. Yeni iş həftəsi başladı. Ondan sonra bu deyərdim, isti iyun sabahında sizinlə görüşürsə, o zaman da anonslardan da bəllidir bugünkü qonaqlarımız və mən məmnuniyyətlə bugünkü qonaqlarımızı sizdən sağda, məndən solda yerləşən 106.3 radiosunun ən yaxşı DJ-lərindən, ən yaxşı DJ Kazım Süphan burada. Kazım, xoş gəlmişsə, sabahın xeyir olsun. Sabahınız xeyir olsun. Mən də sizi salamlayıram. O salamlaşarkən söylədiniz o gözəl sözlərə mən də qoşuluram. Allah hamının orucunu qəbul etsin. Amin inşallah. İndi fikir verdim bir anda studiyamız bugün necə gözəldir və bir anda onu fikirləşdim ki, görün bir verilişin hazırlanması üçün nə qədər adam bax bugün yuxudan tez oyanıb, qonağımızın bu gözəl ansambli, bizim öz ATV-nin əməkdaşları, operatorlar, yəni hamının sabahı xeyr olsun, uğurlu həftə arzulayıram hamıya. Sənə də sabahın xeyr olsun bir daha və növbəti qonağımızsa, dedim nə söyləyim, dedi ki, məni yalnız belə söylə. Musiqi rəhbəri Asif Kərimov burada. Asif bəy, xoş gəlmiş, sabahınız xeyir olsun. Salam əleyküm, xoş gördük. Mən də tamaşaçıları salamlayıram. Sözsüz ki, Kazım kimi mən elə səlis danışa bilməyəcəm, çünki hər hənin öz sənəti var. Amma sözsüz ki, bugünkü Kazımın çox xoşuma gələn sözü, bugün bu verilişi daha da gözəlləşdirən bizim ansamblimizdir, Qız Qalası ansamblı. Canlı musiqi həmişə gözəl olur. Və bugün yəqin ki, Allah qoysa, mənə elə gəl ki, maraqlı söhbətimiz alınacaq. Çünki Gülyana xanım kimi gözəl burada müğənnimiz var. Gözəl musiqilər və gözəl söhbət olacaq. Gözəl ifalar olacaq. Çünki buna heç kəs şübhəsi olmasın. Respublikamızın xalq artisti, muğamlarımızın, yəni milli musiqimizin böyük bir sənətkarı, Gülyanağ Məmmədova burada da. Gülyanağ bacım, xoş gəlmişsən, sabahın xeyir olsun. Sabahınız xeyir olsun, Yusuf müəllim. Yenidən dəvətim üçün təşəkkür edirəm bütün heyətinizə, sizlərə. Və təbii ki, bu səhərdən bütün xalqımızı, millətimizi salamlayırıq, xoş gün arzulayırıq. İnşallah nəğmələrimizlə qəlblərini oxşaya bilsək, özümü xoşbəxt hiss edirəm. Və şadam ki, bugünləri mənim çox sevdiyim, hörmət elədiyim Kazımla və Asif müəllimlə birgə bu verilişi paylaşırıq. Və təbii ki, Asif müəllimlə də birgə, özünüz bilirsiniz, Nanəli proqramından artıq bir ildə yoldaşlığımız var. Çox böyük hörmətim var. Yəni, insan sənət sənətə bağlı və vurğun işləməyi sevir, zəhməti sevir. Və bilir ki, biz də o zəhmət sevən insanlardanıq deyə çox ürəklə bizlə çalışırdı. Sənətə bağlı insanlara mən bir hörmətim var. Bu gün də yeni yaradıcılığa başladığımız, yeni iş fəaliyyətinə başladığımız mənim sevdiyim Qız Qalası ansamblı ilə canlı-canlı çıxışlarım olacaq. Təbii ki, ansamblın rəhbərləri mənim dəyər verdiyim gözəl sənətkarlarımız İlqar Vüqar qardaşları başda olmaqla hər birinə təşəkkür edirəm. Biz bilirsiniz ki, Tanıdım layihəsindən bizim dəyəri dostumuz, hörmətli Zaur Baxşəliyevinin Tanıdım səni layihəsindən birgə orada yoldaşlığımız oldu. Mən çox dəyər verdim onların ifasına. İnşallah bu günləri nəğmələrimiz olacaqdır. Canlı ifalar bol olacaq. Çünki Gülyanağ Məhmədov canlı ifalar ilə hər zaman sevildi, seçildi. Və hazırda isə sınırçılar gəlin elə bu böyük sənətkarımızın. Bir neçə gün bundan əvvəl onun doğum günü oldu. Bu barədə danışacaq. Yəni, o tamam başqa bir mövzudur, əziz tamaşaçılar. Gəlin Gülyanağ Məmmədovanın ifası mahnı eşidək. Daha sonra isə digər ekspertimizi məmnuniyyətlə studiyamıza dəvət edəcəyim. Canlı ifalar bol olacaq bugün, əziz tamaşaçılar. Bu yüzdən də artıq pipidir ortaya gəlirsə, demək bu deməkdir ki, artıq canlı ifa hazırlıq və Respublikamızın xalq artisti Gülyanağ Məmmədovun ifası başlayır canlı olaraq. Buyurun.
bir sevdaya duygunu görsəniz. Oh.
Təşəkkürlər. Mükəmməl, mükəmməl. Respublikamızın xalq artı Gülenağ Məmmədovanın ifası. Səhər-səhər bu cür canlı ifa etmək nə qədər məsuliyyətlidir. Bunu artıq, yəni əziz tamaşaçılar, siz də bilirsiniz. Və Gülenağ xanım özü də bir səhər-səhər bu cür canlı ifa doğrudan da təşəkkür edirəm Yusuf müəllim. Mən buradan Nisə xanımı salamlayıram. Onun repertuarına müraciət eləmişik. Mən çox sevirəm bu gözəl sənətkarımızı. Həm bir xanım kimi, bir sadə səmimiyyəti ilə mi? O boyda sənətkardır. Amma görün necə insanla rəftarı, davranışı. Biz onlardan öyrəndik götürdüyü hər şeyi. Və bu mahnı yaradıcılarına da Faik Sücəddinova da, Baba Vəziroğlu və Telman Hacıyev hər birinə buradan yenə də təşəkkürlərimi bildirəm ki, bu gözəl nəğmələri yaradıb bizlər üçün qoyublar. Oxunmur bunlar. Az-az oxun. Nisə xanımdan sonra oxuyanlar yoxdur deyə istədim təqdim edeyim mən də Nisə xanımdan öyrəndiklərimdən. Nə gözəl, nə gözəl. Və əziz tamaşaçılar, daha bir ekspertimizi Sayqanı bura dəvət edirəm. Sayqa, xoş gəlmişsən. Lütfən, gəl öz yerində əyləş. Xoş gəlmişsən, səfa gətirmişsən. Sabahın xeyir olsun. Buyur tamaşaçılarımı salamla lütfən. Salam, hər vaxtınız xeyir olsun. Hamını salamlayıram. Belə bir şey var, Yusuf, deyirlər ki, səhər hansı əhvalda olmasına asılı olmayaraq gün ərzində bir musiqi ya səni ümumiyyətlə depressiya sala bilər, ya da ümumiyyətlə günümü daha gözəl eləyə bilər. İnan ki, tıxacda qaldığım o əsəblərim indi bu gözəl ifadan sonra tamamilə dəyişdi, 380 dərəcə dəyişdi. Hamısı sıralandı və inanıram ki, söhbətimiz də maraqlı olacaq, sujətlərin müzakirəsi də əl olacaq. Canlı ifalar da bol olacaq, ən əsası budur ki, yəni Gülyanaq Məmmədovanın ifası istərsə, mən bütün depresiyam, bütün stresi silir aparır insandan. Yəni, buna şübhəsli olmaq təşkiləsin və mən burada rica edəcəyəm həm Kazım səndən, həm Sayqa xanım sizdən, həm Asibə sizdən, həm Gülənə xanımdan bu dəqiqə efirdə gedəcək, sürətə diqqət edin, izləyəsiniz və sonra öz fikirlərinizi mütləq, yəni efirdə gəlin, bölüşək, hazırda isə gəlin, ilk sürətimiz xatundan gələcək, gəlin, seyredək, görək nələr söylədi xatun. Mən onları baxanda əsəbləşirəm. Görəsən, xatun kimlərdən küsüb incidi? Onlar o qədər ki, məni incitdilər. Mən bugün heç birinə baxa bilmirəm artıq. Mənə çox sevən insanlar yoxdur. Çünki həmişə düzün deyirəm. Bəzi yerlərdə bəzi insanlarla münasibət qurmaqdan qaçıram. Sən demə mövzu yenə də xatunun parodiyaları imiş. Bir zamanlar bəzi əmkarlarını parodiya etdiyinə görə çoxları hələ də onunla münasibətlərini kəsib. Mənim, belə deyək də, sarı simimə toxunmasalar, mən onlarla kin saxlamıram. Elza xanımla danışmıram, sırf parodiyanın üstündə olub. Xumar xanımla ümumiyyətlə heç bir yerdə bir dəfə görüşmüşəm ondan parodiyadan sonra, amma verilişdən qabaq yay idi, verilişdən sonra onu da görməmişəm. Tüzailə xanımdır, ümumiyyətlə münasibətimiz yoxdur. Elariz məni görən gözü yoxdur. Bu vəziyyət xatun əməlli başda küstürüb. Hətta iş o həyətdə çatıb ki, xatun artıq onları görmək belə istəmir. Onlar fikirləşir ki, xatun bizə sataşır. İstəyirəm təzədən yeni bir parodiyalar eləyim də. Bunları tanıdığıma görə mən onlara baxanda əsəbləşirəm. Onlar o qədər ki, məni incitdilər. Mən bugün heç birinə baxa bilmirəm artıq. Xatun bu mövzunu bağlayıb, digər bir məsələyə də münasibət bildirmədən keçə bilmir. Elnara Abdullayevanın 130 minlik konsert verdiyini kökündən yalanlayan müğənni onun səmimiyyətinə inanmadığını bildirdi. Bir 120 min, 130 min pul tutur. Bir 120 min, 130 min pul tutur. Maşını satırsan, evini satırsan. Sözünüzü inanmıram. Yox, maşını bilirəm, eşitmişəm maşını satmağını. Yox, ev satılmıyıb, 150 min yox. Yəni, elə Nari xanım konsertini təşkil eləyən insan da mənə. O dedi ki, xatun 50 min, o 10, yəni 10 dediyini deyirəm, öz dediyimi demirəm. Tutaq ki, 50 min qoymalıyamsa, mən o 50 mindən gözümü çəkməliyəm. Çünki Nari xanım muğam ifaçısıdır, ona səhnə rəqqaslar filan, ona ancaq musiqiçilərdir. Görürsünüz.
Görürsən bu sujeti haradan başlamaq? Axırdan yoxsa əvvəldən başlamaq? Parodiyadan yoxsa axırdan? Axırdan başlap yaxşı. Bildiyiniz kimi, yəni bilmədiyiniz kimi yoxsa bildiyiniz kimi əziz tamaşaçılar, Elnara Abdullayevanın konsertinin təşkilatçısı, musiqi rəhbəri Asif Kərimov idi. Konsertin dəyərinin 130 min manat olduğunu vurğuladı Elnara Abdullayeva və bu barədə açıqlamanı qoy bugün Asif Kərimov versin və bununla da bu mövzu qapansın artıq. Buyurun Asif Bey. Ötən veriliş mən baxdım. Birincisi, mən nə düşünürdüm? Əgər Elnara xanım barəsində veriliş gedirsə, söhbət məndən gedirsə, hələ ki mən sağam, mənə dəvət eləmək olardı. Bəli. İş öncə mənim özümdən öyrənmək lazımdır. Və əgər mən gəlməsəydim, özümü naza qoysaydım, onda Sayqa xanım mənim yerimə cavab verərdi. Sayqa xanım bu işdə, bu prosesdə qəti iştirak eləməyib. Orada nə olduğundan xəbəri yoxdur. Və Sayqanı mən çoxdan tanıdığımdan və əz kim çatır onunca bu sözü deyirəm, özünə də zəng eləmişdim. Deməli, bizdə belə bir şey vardı Azərbaycanda. Canlı insana qiymət verilmir. Hansısa taxta və yoxdur, işığa qiymət verilir. Bu gün buranı gözəlləşdirən bu musiqiçilərdir. Əgər bu musiqiçilər burada canlı çalırlarsa, artıq o arxada hansı dekorasiyanı qursaz, onun heç bir maraq kəsib eləməyəcək. Və Sayq orada deyir ki, qoy mən danışım sonra, iki dəfə danışacağım, sonra danışarsan, olar mı? Sayqa söyləyir ki, kimisə konserti, nə bilim, dekorasiyası belə olub işıq. Birincisi, ilk növbədə var ciddi musiqi, var şov musiqi. Ciddi musiqidə dekorasiyanı, işıq effektlərini çox az eləmək lazımdır ki, diqqət musiqidə olsun. Hətta ora steadicam kamera qoymursan ki, kamera çəkən tamaşaçıların fikrini yayındıra bilər. Amma o vaxt ki, papsadır, şodur, burada artıq işıq effektindən istifadə olunur. Demək, Sayqa xanım arxada olan 28 nəfər musiqiçinin aylarla zəhmətini görmür. Və sən elə dedin, Sayqa, elə dedin. 28 nəfər musiqiçi aylarla orada məşq edilir. Musiqiçilər bilir ki, bugün bura gəlmək üçün nə qədər əziyyət çəkiblər. Amma deyir ki, flankəsin konsertində dekorasiya belə olmuşdu, dekorasiya belə olmuşdu, 130 min o pul tuta bilməz. Birincisi, Elnara xanım, nə danışdığın, mən artıq gecə yatanda da bilirim ki, Elnara nə danışa bilər. Elnara bütün danışıqları tam əksinə montaj olunub. Siz fikir verdiniz, Elnara dedi ki, maşınımız... Montaj olunmayıb qətiyyən, Asif Bey. Bir dəqiqə, mən deyim də sizə. Elnara orada söyləyir ki, maşını satırsan, demədi, satmışam. Elnara maşının evini satanda sadəcə olaraq bulaq çəkdirəndə satmışdı. Konsertdə yox. Biz konsert eləmişik üç dəfə. Konsertin bütün pullarını biz götürüb, Elnara bulaq çəkdirəndə ora xərcləmişik. Bulaq 2 il bundan əvvəl olub axı? Konsert nə vaxt olub? 3 il öncə, 2 il öncə və bu il. Və o konsertlərdə Günəna xanım iştirak eləyib. Və təsəvvür edin, mənim o son final konsertim var. Bir var mənəvi qiymət, bir də var maddi qiymət. Elnara xanımın son finalda oxuduğu kompozisiyanın qiyməti 130 min yox, mənim üçün 1 milyon 300 mindir. Siz niyə artıq o işıq effektlərin, hansısa taxtadan orada nağıllar quracaqlar, onun qiymət veririk, amma o musiqinin möhtəşəmliyinə qiymət vermirik. Bu bir. İkincisi, Xatun xanım dedi ki, 50 min, bəli, mən dedim. Mən dedim ki, sizdən soruşub, mən demişəm, amma Xatun sözün arxasını bilmir. Dedim ki, 50 min ən azından biz itirə bilərik, itirə bilərik, geri qayıtmaya bilər. Çünki mən Elnarənin ilk dəfə konsertini eləyəndə, mən bilmirdim tamaşaçı nə qədər gələ bilər, nə qədər gəlməz, düzdür mü? Mən konsert elədim, bütün insanların gözü qabağında olan bir şeydir. Konserti bir gün elan elədik. Deməli, bu biletlər satıldı ki, mən ikinci gün elədim. Bəli. Və Elnarə demədə o pul geri qayıtmayıb. Biz 3 il dalbadal konsert eləmişik. Elnara xanım o müğənnilərdən ki, onun konsertinə tamaşaçılar kazandı. Gülyana xanım, özünüz neçə bilet almışdınız birinci konsertə? Hələ nəinki bilet almışdım, məndən bilet istəyirdilər. Sayqa, sən özün məndən bilet istədin, nə dedin? Bilet yoxdur. Deməli, biletlər satılıbsa... Neçə manat olmağından asılı olmayaraq. Biletlər satılıbsa, deməli, pullar geri qayıdıb. Qaldı 130 minə. Sayqa, konsert bizdə bir gün deyil idi. Niyə nəzər almırsan? Birinci konsertimiz 2 gün olub, ikinci konsertimiz 3 gün olub. Elnara xanım nəyi demək istəyir? Bu dəqiqə mən Elnara xanımın dilindən demək istəyirəm. Bütün müğənnilərin çoxsundan soruşursan, niyə konsert eləmirsən? Bu sənin ilk müğənnilik borcundur. Və bu dediklərimin qəti Gülyana xanıma dəxili yoxdur. Çünki Gülyana xanım özü bilir ki, mənim nə qədər münasibətim var. O, sənətkarlardandır ki, artıq bunları eləyib illər öncə. Hamısı deyir ki, sponsor axtarıram. Elnara nə deyir? Deyir ki, xalqdan qazandığınız pulu, bu müğənnilikdən qazandığınız pulu yenidən xalqa xərcləmək lazımdır.
heç bir müğənni, belə baxsaq Azərbaycanda və xaricdə də, heç bir müğənnilər imkanlı ailədən çıxmayıblar. Hamısı kasıb ailədən çıxıblar. Necə olur ki, müğənni 150 minə, 120 minə dəmir parçasını alıb altına qoyur, konsert eləyə bilmir. Necə olur bu? Elnara deyir ki, cəmaatdan qazandığınız... Yox, biz demirik, ola bilməz. Yox, tamaşaçılar... O sadəcə açıqlaması deyirik. Mən açıqlamasını da tamaşaçılara verirəm. Deməli, Elnara ilk növbədə biz işə başlayanda, lap əvvəldən başlayırıq. İki dəfə Elnara'nın evinin, qardaşının evin biz banka qoyub bankdan pul götürmüşük. İki dəfə. Biz o artıq o bankın borcunu verəndən sonra Elnara'nın ilk konsertini eləyəndə, üzr istəyirəm. Bir dəfə danışacağım, sonra danışmayacağım. Yaxşı, olur mu? Sadəcə mən istəyirdim sizə deyim. Yəni, Elnara, ilk konserti eləyəndən sonra biz götürdüyümüz pula, artıq ikinci konsertdə biz o pullar geri qayıdır. Sayqa xanım o gün yaxşı bir söz dedi ki, konsertə ən azı qoyulan pulun 50% geri qayıdır. 50% yox, 150% qayıdır dala. Bu çünki biz bunun vericisini də vermişik. 28 nəfər musiqiçi. Birinci konsertdə, ikinci musiqidə hətta LED monitor da yox idi. Çünki muğam ifasında ona ehtiyac yoxdur. Elnara xanımın konsertində, nə Röyanın konsertində, nə Aygün İkazımovanın konsertində müqayisə eləmək olmaz, janr başqadır. Ümumiyyətlə, mən o insanlara da böyük hörmətim var, çox sağ olsunlar ki, şumsa konsert eləyirlər başqalarından fərqli olaraq. Ümumiyyətlə, dekorasiya və yaxud da işıq effektləri bu sadəcə olaraq tamaşaçının diqqətini yayındırmaq üçündür. Ciddi musiqi olan yerdə diqqəti yayındıran bir xərc lazım deyil. Amma 28 nəfər musiqiçinin aylarla olan əziyyətin qiymətini hesablasaq, təsəvvürlə ki, Azərbaycanda bir konsertin qiymətini nə qədər eləyir? Bunun arenda pulu var, düzdürmü? Sarayın arenda pulu. Küçə reklamlarının pulu var. Kim bu qiymətləri bilmirsə, gəlsin məndən öyrənsin, mən ona raskadurovqasını verim ki, bir konsertə Azərbaycanda xərc nə qədər çıxır? Bir konsert eləyən anda heç kim pul qazana bilmir oradan. İki konsert olduğu halda konsertdən pul qazanırsan, əgər sənin konsertdən biletləri alırsa, Elnara'nın da konsertləri, fakt yanımda şahidlər var ki, bütün konsertlərdə biletlər alınıb. Son bu iki konserti bilə-bilə biz operada elədik. Səbəb nə idi? Hər bir müğənninin özünün bir istəyi var. Çünki opera dünya miqyasında sayılmış bir salon sayılır. Və orada biz konsert eləmək istədik və elədik. Bu dəfə də uğurlu alındı, iki gün konsert vermişik. Amma Elnara'nın demək ki, konserti satırsan, filan, maşını satırsan, o nəyə görə deyir? Ümumiyyətlə, bütün müğənnilər sponsor axtarında Elnara deyir ki, toya gedirsiniz, pul qazanırsınız, həminki pulu qoyun konsertə, itirərsiniz, itirərsiniz, qazanarsınız, qazanarsınız. Necə olur ki, sən 150 minə maşını ala bilirsən, yarım milyonu ev ala bilirsən, amma 130 min sən konsertə pul qoya bilmirsən, bəs sən necə müğənnisən? Və o pulu qoyursan, o pul biletlərin alınmasa, hə, sən itirə bilərsən, itirə nə olar? 50% itər, 50 min pul itirərsən. Həmin xatun deyən 50 min o söhbət. Bu qədər. Aslında biz sadəcə orada, yəni biz demədik, heç bir şey montaj olunmayıb. Yəni lazım gələrsə veriş bitəndən sonra biz həmin Elnara Abdullayevanın, yəni verdiyi müsahibənin tam, yəni bir lordisi stroy materialını, yəni ki materialı sizə göstərə bilərik. Burada heç bir montaj yoxdur. Elnara orada demədi, satmışam, dedi satırsan. Bəli. Yəni ki, yeri gələndə Elnara yenə dedim, biz birinci konsertdə... Fakt, yəni fakt özü söylüyor ki, yəni konsertdə 120-130 min pul qoymuşam. Bəli, bəli, gedib. Amma 130 min qoymuşam, üzr istəyirəm. 130 min, çünki o pul konsertdən öncə lazım olur. 130 mini qoyub sonra pul götürmüş yaxı biz. Elnara demədi, mən batırmışam. İtirmişam, batırmışam, sözü bədi getdim orada. Və tamaşaçıya belə gəldi. Bizə də maraqlıdır ki, o 120 min hara gedib. Bizə də o maraqlıdır. Mən o konsertdə, mən o verilişə baxanda siz hətta burada deyirdiniz ki, qızın 130 mini gedib. Axı o 130 mini qoyub, o gediyə götürməyi göstərdinizmi? Göstərmədiniz. Həmin xəbərimiz yoxdur axı. Xəbərimiz yoxdur. Məni çağırın, mən deyim də sizə hara gedim. Gəlmiş, laf, əgər sizi maraqlandırsa, o 130 min raskadrovkasını verərəm sizə. Ona görə burada Asif bir saniyə. O dalolu Asif, dinlə mənim. Əvvəla... Siz istəyirəm, hamı bilir ki, mən efirə çıxmağı xoşlamıram. Bilirəm. Bütün nanəli verilişi il boyu olub, mən efirə çıxmamışam. Sadəcə olaraq bugün efirə çıxmaq xətrinə yox. Yusuf Əlib də dedi, bəzi bilinməyən şeylər aydınlaşdırmaq üçün çıxdım ki, çünki tamaşaçılar, Elnarənin milyonlarla sevimli insanlar var, düzmü? Sevən insanlar var. Onlara belə şübhəli ki, Asif Kərimov, mən nə oldu Vasif Məhərəmliyə atmadım, Mətanəs Gəndərliyə atmadım, Elnarəyə mi atdım? Və onlar... Burada şubarədə söhbət yoxdur, gedməyi baxır. Yox, sizdə yox, tamaşaçı da belə anlayır. Əstəfirullah, bizə şəhə niyyətdə olmamış. Axı, 130 min qoyulursa, niyə geri qayıtmamalıdır? Bu xanım da bilet istəyib, mən dedim, şəhəm bilet yoxdur. Bəs hanı o pullar? Belə götürək. Hanı o pullar? 130 mində Elnara pul qoyub, hanı bəs o pullar? Bir dənə icazı versə, sakit ol.
əsəbləşmə. Səhər tezdən axı mən dedim əhval ruhi. Əhval ruhi haqqında. Əvvəla biz burada əyləşirik, sujetə baxırıq və sujetin müzakirəsi gedir. Sən televiziya işçisisən, bilirsən ki, sujeti efirə necə istəsələr, özünə də montaj eləyə bilərlər. İcazə verdim, bir söz deyil. Bu mövzu qətiyyən montaj olunmur. Yəni, iki materialı, mümkündürmü iki materialı sonra göstərmək? Mümkündürmü? Biz çiğ materialı sonradan Asif Bey'e təqdim edəcəyik. Əvvəla bizim gözümüzün qarşısına hansı sujet gedirsə, hansı söhbət olursa onun müzakirəsidir. Bilirəm, sənin yaradıcılığından da xəbərim var bir yerdə. Hətta ilk deyəsən bizim tanışlığımız 96-cı ildə Respublika Sarayında konsert eləyəndən başlayıb. Yəni, bu bizim bugün deyil, yəni dünəndə olmayıb. Gör, illər bizim dostluğumuzun yəni təməlidir. Amma sadəcə olaraq hər dəqiqə sayğa-sayğa dedim. Sayğa, mən çox üzr istəyirəm. Mən sponsorlara təqdim edim, sonra biz bu mövzunu davam edəcək. Yaxşımı, yəni incimə, lütfən. Gül, mən cavabımı verim də. Mən sponsorlara təqdim edim, mütləq onu cavab verəcəksin. Yaxşı, yəni ki, açıqlama verəcəksin. Açıqlaman, bəli, yəni heç kəs inciməsin. İndi isə tamaşaçılar, gəlin bir anonsu seyredək. Fatma Mahmudova etiraf etdi. Tofiqli günlərim üçün darıxıram. O yaşadığı hansı hadisəyə görə hələ də özünə gələ bilmir. Çox səhvlər eləmişəm. Birazdan. Əziz tamaşaçılar, reklam fasiləsindən sonra verilişimiz davam edir və elə davamı da buradan mən sözü artıq Sayğaya verirəm. Lütfən buyur, lütfən Sayğa buyur. Bax, Asif, Elnara xanım müsahibə verir ki, deyir, bu qədər evi satırsan, sən qeyd elədiyin kimi evi satırsan, maşını satırsan, nə bilim, bu qədər arenda verirsən, bu qədər nə inirsən, bu qədər pulun çıxır. Ardıcan deyir ki, mən neçə ildir bu konsertləri verən müddətdə, mən neçə ildir Bakıdan kənara çıxıb istirahat eləyə bilməmişəm. Yaxşı, mən ekspert kimi nə başa düşməliyəm, nə anlamalıyam? Demək, bu bütün pulunu verir, konsertini eləyir. Mən də o mənada dedim ki, əgər bu qədər ağırdırsa, 5 dənə, 6 dənə konsert vermə, ay bacı, ver 2 dənə konsert. Onsuz da səni sevənlər sevilir. O ki, qaldı, qoy, mən fikrimi bitirim. O ki, qaldı, bunun muğam səhnənin dekorasiyası və yaxud da ki, estradını, şov filan, bunları da bilirsən ki, mən çox gözəl bilirəm. Və bunları təşkil eləyənlərdən də biri də olmuşam. Bunu mənə izah eləmək və yaxud da ki, bunu nəyisə özünü təsdiq eləmək o lüzum yoxdur. Mən də bunu gözəl biləm. Əlbəttə, biri var ki, mən sonuncu Alim Qasımovun konsertinə getmişdim və çox da böyük zövq aldım. Dekorasiya zat da yox idi. Ortalıqda bir xalça idi, əyləşmişdi və çox gözəl. O ki, qaldı ansambla, ansamblin sayının əhəmiyyəti yoxdur, əzizim. Yoxdur, bir saniyə. Fonoqram çalırsa yoxdur, canlı çalırlarsa var. Bəs məni dinlə, məni dinlə. Bir dəqiqə, konsertlər olur, bir dəqiqə deyən sayıq, səndən böyüyən bir yaşa en azından. Konsertlər olur ki, musikçiləri yalandan otuzdururlar, həmən gündə çağıra bilərsən. Mən o yalan sözdən işlətmədim axı. Mən işlədirəm. O musikçilərə bir-bir mən notu köçürmüşəm, notla çalıblar. Anlaya bilirsən mi, bu nə qədər əziyyətdir?
Mən onu anlayıram da, mən onun 50 nəfərdə ola bilər, 100 nəfərli ansamblda ola bilər, aylarla buna məşqlər də lazımdır. Mən bütün bunları bilirəm, məşq olunan yerin arendası da var, hər şey. Mən ona görə ötən bir proqramda qeyd elədim ki, Allah şahidlər ən azından yanımda və bir də tamaşaçılar. Dedim ki, bunun PR-ına da pul gedir, bunu, onu da gedir, bunu da gedir. Mənim sözümün məqsədi, mənim sözümün kökü ondan ibarət idi ki, ay Elnarə, ay canım gözüm, əgər sən çatdırmırsansa, bu qədər yəni mənfiyə gedirsə, o qədər lüzum yoxdur ki, 5 dənə, 6 dənə, 8 dənə konsert verəsən. Ver onu 3 dənə konsert. Mən üzrsə, olar mı həmin müsahibəni bir də seyredim? Mümkündür, mən efir rejissorumuzdan rica edirəm. Buyurun, gəlin bir də seyredək. Lütfən. Mən çox əziyyət çəkirəm. Elnarə Abdullayeva çətinliklər içərisində qaldı. Olan olmaz, o satırsan, maşını satırsan, evi satırsan. Maddi sıxıntı yaşayan müğənni yoxsa müflis mi oldu? Məcburam ki, yəni bu günləri mən gündə bir don geyinib, gündə bir paltar geyinməyim, 5 mat bir-birin üstə yığım. Sən demə bir-birinin ardınca verdiyi konsertlər Elnarəyə baha başa gəlib. O boyda konsertlər pul tutur. Onu kim mənə gətirib hava verə bilər ki? Heç kim də verməz onu. Heç kim, heç kim o boyda imkan pulu verməz. Olan olmaz, o satırsan, maşını satırsan, evini satırsan ki, mən bu işi görməliyəm. Xərclədiyi qiyməti açıqlayan müğənni bizi əməlli başlı təəccübləndirdi. 5 min döy, 3 min döy, 10 min döy, 20 min döy, 30 min döy, 40 min döy, 50 min döy. Bu 120 min, 130 min pul tutur bu. Bu 120 min, 130 min pul tutur bu. Varını yoxunu sənətinə xərcləyən Elnarə Abdullayeva bundan heç də peşman deyil. Fərəh edirəm ki, ya Rəbb, bunu sən mənə verdin, mən apardım bunu satdım, filan işimi xərclədim, bu cür sənəti, bu cür konsertləri, bu cür filan. Hələ özümə də çox vaxt deyirəm ki, ayınlara sən işin budur, sən özün özbə yardım eləməlisən. Bəzi müğənnilərdən fərqli olaraq o öz sözü ilə desək, İstirahətin nə olduğunu hələ də bilmir. Mən dincəlməyin nə olduğunu bilmirəm. Gəzmək, təzmək, nə bilim, durum gəzim dünyanın o başın bu başın, xarici ölkələr. Siz inanın ki, mən bu neçə ildə mən bu şeyləri görməmişəm. Mən onları pul xərcləsəm, mən sabah konsertimi kim verər? Dönə-dönə tamaşçılarımıza və hörmətli ekspertlərimizi onu söyləmək istəyirəm. Yəni, müğənni nə söylüyorsa bizim kameramıza, biz onu o cürə olduğu kimi çatdırırıq. Yəni, burada heç bir yəni, əlavə və yaxud ixtisar filan qətiyyən yoxdur. Bu yüzdən də... Yəni... Olur mu cavab edim mən? Buyurun, buyurun. Onlara açıqlama verim. Birincisi, Elnarə 120-130 milyon manatla dedi. Orada dollar işarəsi qoymuşdular. Yəni ki, dollar deyil bu. O simvolik olaraq. Simvolik manat ola bilər ki, manat qoysunlar. Bu bir. İkincisi, Elnarə orada söylədi ki, evi satırsan, maşını satırsan, bayaqları söylədiyim kimi, Elnarə özü üçün demir bunu. Müğənnilər var ki, niyə konsert eləmişsən? Deyir ki, sponsor axtarıram. Elnarə dedi ki, bu konsertlərə qədər sən toylara gedmişsən, pul qazanmışsan, düzdürmü? Niyə sən orada burada sponsor axtarsan? 50 min, 100 min ziyana düşərsən, o evləri, maşınları həmən pulla qazanmışsan. Evi satırsan, maşını satırsan, o işi görürsən. Öncədən yenə deyirəm ki, bu pullar konsert öncəsi qoyulur. Elnarə orada söyləmədi ki, mən bu pulu batırmışam. Bəli, bu pul qoyulub. O pul batırmaqdan danışmırıq. Mən öz istəmirəm. Yox, buyurun. İfadədən elə anlar da Elnarə bankrot olub, Elnarə. Siz elə anlayırsınız, amma biz batırmışam ifadəsi orada yox. Amma orada söylədiniz ki, Elnarə bu qədər xərcə düşüb, yaxşı bankrot olub, xərcə düşüb, düzdürmü? Bir dəqiqə. Sayqa xanım da sonra söyləyir ki, yəni ki bilməməzlikdən. Yəni var yoxu konsertə gedib hər şey. Elnarə Sayqa soruşdu ki, əgər sən ziyana düşürsənsə, niyə 1 2 3 konsert eləyirsən? Mən anlatmaq istəyirəm bütün tamaşaçılara. Konsert bir gün olduğu halda sən ziyana gedə bilərsən. Tamaşaçılar almadı, işə girişmişdir. Əgər bu konsert 2-3 gün olursa, deməli artıq sən ziyana düşməmsən ki, eləyirsən. Deməli biz o pulları geri qaytarırdıq ki, bu konsert eləyirdi. Mən onlarla anlatılmaq istədim. Mən də başa düşürəm. Bu onların deyiləndən sonra ardıcan deyir ki, mən gəzmək nədir bilmirəm, istirahət nədir bilmirəm. Paltar bir paltar, bir saniyədə qoyayım, bir saniyə. Əynimə paltar almıram, iki dənə alacağamsa heç birini də almıram, ayaqqabı almıram, onu almıram. Mən də bunu demək istəyirəm ki, al da nəyə görə həyatda bir dəfə yaşayırsan, paltarını da al, istirahəti də elə, gəzməyə də get, o qohum-əqraba ilə də görüş. 5 dənə eləmə, 3 dənə elə, amma bütün hər şeyi çatdırırsan. Bu ayaqqabı
Ayaqqabının qiyməti olsun 320 manatda. İndi 120 minin qabağında 320 manat verib ayaqqabı ala bilməzmi? Bu xanım yenə də söyləyir. Bütün işlərimi mən öz xərcimlə eləmək istəyirəm. Bəli, Elnarənin elə ayaqqabısı var ki, mən Humayla konsertə gedəndə 7 il bundan qabaq. Türkiyədən o ayaqqabını alıb bu gün də geyinir. O adam üçün maraqlı deyil. Ayaqqabıya verdiyim mən oxumağıma verərəm. Onu anlatmaq istəyirəm. Anlada bildinmi? Mən də anlayıram da səni. Sadəcə olaraq sən indi biz o qədər anlamışıq. Yəni biz sən, də tam o cür anladıq. Yəni Elnarənin dediyindən. Emosiyalara qapılmısan ki, Kərimov? Emosiyaları yox, yenə deyirəm. Sadəcə. Söhbət ondan gedir ki, söhbət ona qeyd edirsən ki, bilirsiniz nəyi anladı? Aysif belə anladı ki, başa düşdü ki, yəni süjetdən, bizim müzakirələrdən belə alınıb ki, Elnarə deməli konserti verir, amma təşkilatçı budur axı. Elnarə deyir ki, heç nə yoxdur, uduzmuşam. Bu nə isə orada qazancı eləyib və Elnarədən gizlədim. Amma bu haqda ümumiyyətlə söhbət getmədi. Sən təddini alacaq. O Elnarənin heç vaxt ağlına gəlməz ki, Asif Kərimov nəyin ki Elnarə başqalarının ağlına gəlməz. Bu Elnarə ilə gün axşamacan biz bir ailəvi insanlarıq da. Bilirəm, amma sənin dilindən eşitdim axı o sözü. Qulaq as, yox, tamaşaçı ilə gələ bilər Elnarə. Tamaşaçı bilsə nə lazımdı? Konsert lazımdı, getsin, bütün həftəni, onda niyə müzakirə edirdin burada? Dincəlir, işləyir, bir gündə getsin, dincəlsin. Onda niyə müzakirə edirdin? Gülyana xanım konsert verir, getsin ona qulaq as. Uşaqlar müsahibə verib, sadəcə olaraq müsahibəni biz müsahibəni müzakirə edirik. Elnarə oturduğu yerdə deyir ki, ay filan kəs gəlin, məsələn müsahibə kimi verim konsertlə bağlı. Bəli, özü müsahibə verib burada, bizim studiyamıza. Bax, baba, sizin mikrofonlar əgər ona uzanmasaydı, o suallar verilməsədi, o deyərdi. O artıq bizim işimizdir artıq. Artıq işimizdir bir jurnalist, bir müxbir kimi. Siz öz işinizi görmüsünüz. Verilişimiz maqazin verilişidir, Asif bəy. Ayrıca onlar öz işlərini görür, mən öz işimi görürüm. Siz də Sayqa xanım bayaqları söylədi ki, konsert təşkil edib. Düzdürmü, sənin konsert təşkilatçılığı mən bilirəm. Amma mən təşkilatçılıqla bərabər musiqini mən özüm hazırlayıram. Ona görə mənim əziyyətim səndən fərqli olaraq iki qat olur. Onu da demək istəyirəm ki, Azərbaycanda həqiqətən də Asif Kərimovdur, Vagif Gərayzadədir. Bunlar həqiqətən çox güclüdür sizin bu işdə. Musiqiçilər... Ona söz deyilmir. Ona görə də mən sənə dedim, 28 musiqiçi də ola bilər, 50 də ola bilər, 100 də ola bilər. Mən bilirəm ki, sənin gücün ona çatır ki, sən hamısını demək olar ki, lazım olduğu repertuarı qoya bilərsən. Burada söhbət tamam ayrı şey bir dəqiqə deyəm, özümü tərifləmək üçün demirəm. Sadəcə olaraq o musiqiçilərin əziyyətini mən görürəm. Təşkilatçı onu görmür. Məsəl üçün də Anar Mədətov və ya Tolik bu konsertə eləyəndə onlar məndən də yüksək səviyyədə bunu təşkil edə bilərlər. Amma musiqiçilərin nə çəkdiyini onlar görmürlər, çünki onlar məşğul olmurlar. Elə demək ilə düzgün deyil. Elə nəinki o musiqiçilərin nə çəkdiyini, ya işıqçının da nə çəkdiyini, operatorun da necə əziyyət çəkdiyini, dekoratorun da necə barmağına vura-vura dekorasiyasını düzəltdiyini hamısına xəbəri var. Heç vaxt elə demək. O sən görən əziyyətlər konsert günü olur. Mən görən əziyyətlər 2 ay öncədən başlayır. Aylarla gedir. Aylarla o PR, onda o musiqiçilər də, o kəslər də təşkilatçını bilmir ki, o PR-nı eləyənə qədər hansı əziyyətlərdən keçir. Gülyana xanım, gedək biz. Gedək. Hə, gedək. Gedək biz. Deyirəm ki, elə burada ara verə Yusuf müəllim oxuyaq. Gedək Gülyana xanım. Oxuyaq, bəli, oxuyaq. Gəl böyük sənətkarımız Gülyana Məmmədovanın ifasında bir mahnı işləyəsəmişlər. Məncə bu mövzu qapandı deyəsən. Məncə bu mövzu qapandı artıq. Bəli. Mən istəyirəm ki, məmnuniyyətlə eşidək. Bu Zəngiulanı eşidək. Zəngiulə eşitsin tamaşaçılarımız. Elə də bir gücüm yoxdur, biraz yoxsuz. Estağfurullah. Təzyiqim aşağı olub. Amma hər halda istəyirəm Ogeyana filmindən gözəl mahnılara müraciət eləyək. Ogeyana filminə yazılan musiqilərə. Məmnuniyyətlə. Tofiq Quliyevin musiqilərinə, gözəl əsərlərə. Buyursunlar. Buyurun.
Teşekkürler. Öge Yana filminin bütün soundtrackları ifa olundu. Ne güzel. Çok teşekkür ederim Yusuf Məlim. Bir daha mən İlqar Vüqar kardeşlerine ve her birine. Klarnet'te bizim Yengibar kardeşimiz, Kanon'da Humay, Tarda İbrahim, Skripka'da Pervane Hanım, Violençil'de Nazim Məlim, Kemançada Niyamettin ve Zərb aletlerinde İlham kardeşim, Nağarada Sabir Məlim ve Darnik'te Talih. Her birine teşekkür ederim. Biz yeni kurduk bu ansamblı inşallah ki çok çıkışlarımız var. Hele Körpü Şahı Məhliri yeni məşqlərimizə başlamışıq. Bu birinci mahnı balaca neçə aylıq balacık hasretinde balacık. Bu günleri 5 ay tamam. Ay Allah saklasın. Allah saklasın. Çok sağ olun. Ben size minnettarım. Estağfurullah. Çok teşekkür ederim ki. Məhz inanın ki, benim körpəmin de dünya gelişini o kadar buradan değerlendirdiniz, vurguluyorsunuz həmişə. Ümumiyyətlə sənətimizə, bizə dəyər verirsiniz. Mən sizə çox minnətdaram. Ümumiyyətlə ATV kanalına. ATV kanalının borcudur bu. Biz çox sevirik. Bu kanala bağlı insanlarıq. İstər digər proqramlarda. Bəli, çox sağ olun. Və eyni zamanda inanın ki, mən bu yaşıma qədər, mən doğum günü qeyd eləməmişdim. Ona heç göre keçen hafta. Siz necə bunu maşallah, onu mənim doğum günüm olub. 9-undan necə maşallah xalqımıza, hər kəsə bunu məlumatlandırdınız. Hələ də inanın mənim dünən də hər gün təbriklərim, qonaqlarım. Gözəl. Əliyə deyirəm ki, Əli, mən hələ belə ad günü keçirməmişdim. Mən deyəsən bu il yenidən doğulmuşam. Nə gözəl. Bir-birindən. Şimdi dünyaya gözəl bir evlad gəlib. Gözəl təbriklər, hədiyyələr. Valla hədiyyə nə gözəl olurmuş. Bəlbət ki, bundan kim şübhəs ola bilər ki. Çox minnətdarım mən sevənlərə. Böyük oğlan olsun inşallah toyunu görəsən. Toyunda oxuyasan. Sənə gül yaz ikiniz bir yerdə inşallah. Çox minnətdarım. Və oğlan o Yusif dayılar da toyu idarə eləsin inşallah. Amin inşallah. Sizin bacınız Gül Yanağı da buradan salamlayıram. Mənim adaşımı. Çox sağ olun. Allah razı qalsın. Bütün xalqımıza ümumiyyətlə. Əziz tamaşaçılar, bu mövzu qapandı. Mən bir də nəzərə çatdırım ki, yəni Asif bəy bu mövzunu qapayıram, yəni bağlayırıq. Yəni hər həftənin bazar ertəsi günü bizim verilişimiz mağazin verilişi olur və burada müzakirə olur. Və bura gələn müğənnilərdə müsahibə verilir. Biz o müsahibəni təqdim edirik və Sayğa xanım da və Kazım bəy də burada ekspert qismində efirdə olan müsahibəni yəni hardasa müzakirə edirlər. Və siz də bunu görürük və siz bizə zəng vurub xahiş elədiniz, studiyaya gələsiniz, burada iştirak edəsiniz ki, öz fikrinizi bildirəsiniz. Biz də sizə şərait yaradırıq. Müəllim, ola bir şey deyim buyurun, sadəcə. Buyurun. Mən bayaqdan qulaq asıram. Hətta gördünüz işarə elədim ki, onları durdurun. Efirdir. Cəmaat deməsin ki, burada dalaşırıq. Əksinə, biz çox mehribanıq. Bu hamısı işin xeyrinə olan şeylərdir. Təbii ki, mən istəyərdim ki, deyim ki, xalqımız da bilsin ki, bir solo konsert eləmək üçün müğənnidə bir cürət olmalıdır, bir güc olmalıdır. Bəli. Bilirsiniz nə qədər çətindir. Hələ bu səhniyə çıxmaq, nəinki boyda solo konsertə çıxmaq. Hər dəfə biz min axtaranlar oxşuyuruq da. O bir dəfə ayağın düşdü, partladın, məhv oldun da. Hər dəfə biz o güc özümüzdə tapmalıyıq ki, biz məhv olmayaq. Və eyni zamanda o ki, qaldı solo konsert. İnanın ki, mən Elnarə xanımı dəstəkləyirəm, alqışlayıram ki, 3 gün o konserti eləmək və şahidi olmuşam ki, sarayda. İnsanlar onu necə sevib, necə bilet gəlib alıblar. Şübhəsiz. Hər müğənninin konsertinə gidib kassadan bilet almır cəmaat öz ayağı ilə. Və mən orada sponsorunda olmadığını şahidi olmuşam.
Və eyni zamanda Elnarə xanım və digər sənət yoldaşlarım, verin gözəl konsertlər, hər bir şey, uğurlarınız bol olsun. Amma mən nə edim, necə xaçlədim, o bizə aiddir. Bunu o, ha kulis arxası onu bildirməsək daha gözəl olar. Əgər könlü balıq istəyəndir özün çay atar. Bunu eləyiriksə Ədəb Ərkanla nə eləmişəm mənə aiddir. Mənim evimin, ailəmin problemlərini mən gəlib burada danışa bilərəm. Konsert də elə bir şeydir. Sən o cür müğənnilərdən deyilsin. Hə, konsert də elə bir şeydir. Nə əziyyəti, zəhməti varsa o arxada qalmalıdır. Bizim cəmaata o verdiyimiz konsert repertuarımız çıxışımız lazımdır. Öpürəm Elnarəni. Konsert elə biz də gəlib iştirak eləyik inşallah. Çox sevirəm. Çox uğurlu da konsertlər verir. İnanın, mən dekabr ayında solo konsertimiz oldu Muğam mərkəzində bizim milli musiqimizlə, muğam təsniflərimizlə, Əlağa Sədiyevin rəhbərliyi ilə çox möhtəşəm, gözəl konsert idi. Xəbərim var. Və bilirsiniz ki, mən hansı durumdaydım. Artıq 9-cu ayımda ana olmağa hazırlaşırdım. O cürəti özümdə tapıb. Çünki o 3 ay öncədən baş tutmalı idi o konsert. Mən sinəmə döymürəm ki, mən o vəziyyətdə konsert vermişəm. Əksinə, elə o vəziyyətdə daha gözəl oldu. Amma mən bilirəm ki, o səhniyə çıxanda müğənninin ürəyi, quş ürəyi kimi necə çırpınır. İnanın Allah, Allah qorusun. Çıxınca səhniyə bəlkə ürək partlaya bilər. Allah irağı. Siz inanın mənim səmimiyyətimə. Səhnə o qədər möhtəşəm bir şeydir ki. 2200 tamaşaçı onun qarşısında bir imtihan verirsən, hesabat verirsən. Mən Polad Bülbüloğlu kimi böyük sənətkarımızla Moldaviyada, Qaqauzda birgə konsert verdik. Daha doğrusu bizi Polad müəllim nazirimiz olanda və ondan sonra da bir çox konsertlərə çox sevdiyindən dəvət eləyir. Bir hissəni biz oxuduq. Bir hissəni Polad müəllim özü solo oxudu. Mən onun o məsuliyyətini, həyəcanını görəndə dedim ki, Polad müəllim, siz də həyəcan keçirirsiniz məyər? Dedi, o insan məsuliyyət daşıyar ki, həyəcan keçirər ki. Hər gün verilişdir, mən həyəcanlı olurum. Öz sənətini təqdim eləyən zaman. Məsuliyyətdir. Bəli, siz, hər anda, istər Rəşid Behbudov, ən dahi sənətkarımız belə hər səhniyə çıxanda o məsuliyyətdən həyəcanı keçirir. Ona görə solo konsert verən bütün sənət dostlarımı mən buradan salamlayıram və alqışlayıram. Pis, yaxşı. Necə konsert veriblərsə, o da gözəldir. Məşqdə elədiyin 80%-in 30%-ini səhnədən təqdim eləyə bilsən tamaşaçıya. O özü də böyük uğurdur. Stresdən də səs oturur. Əlbət. O hindu tamaşaçının qabağına çıx, səs sözünə baxmasın. İnsan necə olar? Başqa bir yoxdur axı. Olmaz olsun. İki dənə döllərik, Gülyaz Gülyanaq kimi Elnarə gil. Ki o desin ki, mənim səsim batanda sən oxu. Və canlı ifalar olmalı. Heydər Əliyev sarayında canlı ifalar. Amma bizdə fərqli deyil, əksinədir. Mən Gülyazın həyəcanını keçirirəm. Gülyaz mənim həyəcanım. Bir-birimizin də yerinə o həyəcanı daşıyırıq. Allahın da olsun. Uğur diləyirəm, salamlayıram, öpürəm bütün sənət dostlarımı. Bir kön, buyurun, buyurun. Mən sadəcə olaraq bütün müğənnilərə demək istəyirəm ki, mütləq olaraq solo konsert vermək lazımdır. Ən azından bir dəfə. Bu bir hesabat konsert olmalıdır. Sonra əgər o konsert alınırsa, hər il sən artıq ziyana düşmədən konsert verə bilərsən. Və mən bir o bəyləri, Elnarə bir söz də işlətdi ki, mən ondan fəxr eləyirəm. Bilirsiniz necə? O maşındır evdə, o bu qaldı getdi. Amma o sənin belə elədiyin konsert var ha. Bu ömürlü bir tarix bir şeydir. Yazıldı, bəli. Bunun qiyməti vallahi nə 130 mindən, nə 250 mindən, nə də milyonla ölçülmür. Bu əbəd olan bir şeydir. Aysif, biz qədər. Də onun tərəfdarıyıq. Tərəfdarıyıq ki, əgər müğənni nə etməlidir? Gözəl repertuarını seçməlidir. Klipini çəkməlidir əgər istəyirsə. Bəl. Amma konsert vermək hesabatdır. Tamaşaçı qarşısında hesabatdır. Onu sevənlərin qarşısında canlı ifasıdır. Biz də bunun tərəfdarıyıq. Biz də bunu istəyirik. Mən də hər dəfə dönə-dönə hər zaman deyirik. Məsələn, mən hələ yadımdadır ki, Baloğlan Əşrəf gözəl sənətkarımız nə qədər neçə gün konsert verirdi. Bunu necə biz sevə-sevə baxırdıq, dinləyirdik, gedirdik. Dediyim kimi Alim Qasımov, yəni bütün janrlarda o demək deyil ki, bu xanəndə və yaxud bu estradnik və yaxud da ki, bu cazdır. Hamısını, çünki hər janrın öz dinləyicisi var. Hər janrın öz tamaşaçısı var. Sadəcə olaraq bizim bugün ötən proqramda və bu proqramda Elnarənin dediyi bir neçə sözün ətrafında fırlandı. Bəli. Yoxsa biz onun sənətinə də, biz şübhəsiz, onun işinə şübhəsiz. Də, verilən konsertlərə də ümumiyyətlə fərqi eləmir ha.
tüm müğənnilərə qarşı biz əlbəttə ki alqışlayırıq. Müğənnilər var ki, illərlə biz sadəcə o məbləği biz müzakirə etdik. Bununla da şey, mövzu bitdi. Müğənnilər var ki, illərlə konsert vermir. Həmin elə ötən həftə burada Elçin Hüseynov idi. Elçin Hüseynov deyir ki, mən konsert vermirəm. Çünki mən özümə hazır, bəlkə də hazır bilirəm, amma o cürət məsələsi var. Elçin orada söylədi ki, əgər 13 min olsa, 13 min o da mümkün olsa, olur. 13 min heç toy eləmirlər. Yani, biz onun tərəfləri sadəcə olaraq onun o qədər pul xərcləyib, o qədər deməyi və sonra da istirahət etməməyi artıq bizə bu söhbətin yəni böyüməsinə gətirib çıxartdı. Bilirsən, amma nə yaxşı, ki özü gəldi çıxdı. Yaxşı, Asif bəy, ən minimum tutaq ki, mən bir adi bir müğənniyəmsə, ən minimum konsert etməyə neçəyə başa gələr? Respublika sarayında mı? Elə orada olsun, bəli. Heydər Əliyev sarayında. Ən azından 70-80 min bugünkü qiymətlə. 70-80 min? Bir günə. A, bir günə. Bəli. Onda Elnar Abdullah mən konserti 500 minə başa gəlib ki, onda belə çıxır ki. Yox, əgər 2 gün, 3 gün olursa, artıq qiymətlər qiymət endirib düşür. Çünki mən 2 ay məşq edirəm, düzdürmü? Musiqiçi üçün fərqi yoxdur. Bir gün çalacaq, 2 gün. Və yaxud sən televiziyada reklam edirsən. Nə fərqi var ki, deyəsən ki, ayın 9-u konsert yoxsa 9-u 10-udur. Küçə reklamları, düzdürmü? Bunlar hamısı pul deməkdir. PR, geyim, kostyumdur. Sonra mən siyom çəkiliş eləyirəm də. 3 gün konsert çəkilib. 3 gün konsertin montaj olunub. 3 günün montajından sonra bir gün yığılıb. Siz Elnarən konsertinə baxdınız, alda görərsiniz ki, 3 günün konsertinə... Əsas bizim məqsədimiz... 3 günün konsertinə hətta orada... Hədəf budur. Eyni gün, eyni paltar, eyni prişoska... Hətta mikrofonlar hansı mahnıda, hansı tərəfdə tutulacaq ki, mən montajda problem çəkməyim. Bilirsiniz, bir günün görürsünüz ki, müğənnidir. Bu gün səsi yaxşı işləməyib, sabahsı günü yaxşı işləyib. Bəli. Mən o yaxşı işləyən günü verməliyəm. Əgər prişoska fərqli olacaqsa, mən onu artıq montaj eləyə bilməyəcəm. Bu çox xırdalıqlar var, siz televiziyada işləyən adamlar bunu bilirsiniz. Səsdən söz düşdü, olan bir şey deyim, səsdən söz düşdü. Birinci gün oxuyursan, bütün enerjini qoyursan, ikinci, üçüncü günə, mən hələ üçüncü günündə olmuşdum da konsertin. Mən dedim, ilahi, iki gün bu qız oxuyur, hələ üçüncü gün nə olacaq? İnanın, o özün də bir arxalandığı bir dəstəyi var idi ki, bəlkə də o gücü öz, biz də indi öz başımıza deyək ki, biz oxuyuruq, sinəmizə döyək, ay mən, onun yerinə biz həyəcan keçirirdi, oradan ürək-dirək verirdim. Hətta gül vermək üçün çıxanda dedim ki, hər şey əla da, ürəkli ol. Biz hiss eləyirik ya sənət yoldaşımızı daha çox. Amma hər şey üçün biz müğənnilər tək özümüzü sinəmizə döyənməriyik. Göydə Allah yerdə bizi qoruyan əlbət həkimimiz ki, Fəxriyə xanım var ki, 3 gün o onun boğazını orada gəlib hətta müalicəsində məşğul oldu. Biz hamımız, bütün müğənnilər ki, oxuyuruq. İnanın Allah, o Fəxriyə xanım gözəl bir mələk kimi insan və gözəl həkimdir. Biz onun sayəsində səsimizi bu qədər toylarda oxuyub, o səs bilirsiniz nə olur, mazollaşır, nə günə qalır. Mənim oxuduğum yerdə səsim dayanıb. Məclisdə. Mən heç danışa bilməmişəm. Onu bir üzə verməyib, yalandan Gülyazın böyründə durduğum vaxt olubdu. Və elə bildim, Allah. Həyatda yaşamıram. Olmaz olsun. Yo, olub faktı bu. Bir mən də bunu, olmaz. Mən o özümdən sağalmadı ki. Bəli. Mən buradan Azərbaycan həkimini salamlayıram. Bütün həkimlərini və bizim səs həkimimiz, paniyatrımız Fəxriyə xanıma təşəkkür edirəm. Reklam eləmirəm, onun reklama ehtiyacı yoxdur. Sadəcə, yəni öz sinəmizə döyənməliyik. Bunu qoruyan insan, biz də qorumalıyıq və qoruyan insanlar həkimlərimiz var, sağ olsunlar. Təşəkkür edirəm. Kazım mə söyləyəcək ən sonda. Mən söyləyəcəyim odur ki, müğənni istəyir ziyana getsin, istəyir getməsin. Müğənni konsert verməlidir. Bir hesabatdır, bəli. Verməlidir. 3 dənə də nida. Mən bunu keçən həftə də söylədim ki, müğənninin bir neçə dənə missiyası var. Albom buraxmaq, mahnı yazdırmaq və konsert tamam, vermək. Çünki bu dediyim bu detallar hamısı müğənninin fondunda qalır. Misal üçün biz bugün açırıq, baxırıq deyək ki, Rəşid Behbudovun, Şövkət Ələkbərovanın, Zeynəb xanımın konsertləri, bəli. Zeynəb xanlar və konsertlərinə. Yəni bunlar hamısı fond üçün, sənət üçün çox önəmlidir. Elnarə xanım onu demək istəyir ki, yəni mən istirahətə getmirəm, biraz o tərəfdən özümə qıymıram. Amma bəli. Sənətimə, misal üçün, lazım gəlirsə qoyuram. Amma istirahətimə elə insanlar da var da həyatda. Təkcə müğənni deyir ki, ebi yox, biraz kefdən damaqdan qalıram, amma nə bilim uşaqlarıma, bəli, işimə, ailəmə daha çox önəm verim. Bəli. Belə bir məqam. Anlaşıldı. Bu mövzu bağlandısa, əziz tamaşaçılar hazırda isə bir anonsu seyr edirik. Zeynfirə İbrahimov ilə Mətanə Təsadov arasında nələr yaşandı? Özündə görməyib, başqasında görəndə ora həzm eləmir artıq. İllərin rəfiqələri arasına kimlər nifaq saldı? Birazdan. Əziz tamaşaçılar, verilişimiz davam edir və bir təbrikimiz var. Çox sevdiyimiz
hörmətli müğənnimiz, hit mahnılarının əsas ifaçısı olan Fuad Dadaşovun bugün 46 yaşı tamam olur. 46. Bəli. Ürəkdən təbrik edirik onu. Can sağlığı. Yeni-yeni hit mahnılar ən əsası. Burada gözləyirik. Bu təbrikin axırı onunla bitəcək ki, biz onu yaxın günlərdə studiyamızda, bax, burada gördük. Ondan sonra da yadıma gəl, bir dəfə gələn çox mükəmməl bir tərzdə gəldi. İfalar və ən əsası bir zamanlar yayımladığı verilişi də o balaca-balaca uşaqlar böyüdü, maşallah. Hərəsində bir vəzifə sahibi oldu uşaqlar. Onlarla bərabər gəlmişdi bura. İnşallah, mən buradan bir də təbrik edirəm Fuad Dadaşı və ümid edirik ki, irəliləyən sezon finalına qədər mütləq studiyamızda təşrif buyuracaq. Mən dedim ha. Mən bir şey söyləmək istəyirəm. İndi vurğuladınız, mən Fuad Dadaşovu uşaqlığımın müğənnisi hesab edirəm. Bəli. Elə onun da bugünkü gününə aid bir mahnısı var. Həmişə ən sevdiyim mahnılarından biridir. Deyir ki, boşalmış siqaret qutuları ilə sənin ad gününü qeyd edəcəyim. Belə bir mahnısı var. 90-ın altlarının hit mahnısı. Arzulayıram ki, o boşalmış siqaret qutuları ilə yox, dostların ətrafında yaxınları ilə doğum gününü qeyd etsin. Təbrik edirəm Fuad bəy, doğum günü mübarək. Təbrik edirik. Çünki haradasa bir 15, bəlkə də 20 ilə yaxındır bizim dostluğumuz var və elə bu mahnının, məhz bu mahnının üzərində bizim bu dostluğumuz qurulmuşdu. Tez-tez görüşürdük, onda mən radiodaydım deyə və o gündən bugünə dostluğu qoruyub saxlamağı bacaran insandı və ona görə də sənə 47 yaş tamam olur, mən 46, mən bir il cavanlaşdırdım onu, 47. Təbrik edirik, can sağlığı və əlbəttə ki, müvəffəqiyyətlər. Əlbəttə ki. Mən də təbrik edirəm, salamlayıram Fuad Dadaşovu. Birgə Naneli də duetimiz olubdu. Nə gözəl. Səs rəngini çox bəyənirəm. Hətta bir Moskvada bir tədbirdə olmuşduq. Mən oradan heyran olmuşdum səsinə. Bir duetimizdən də çox məmnun oldum ki, özüm də, elə Vasif məlim də bilir ki, öz istəyimlə dedim, mən bu dəfə Fuad Dadaşovla oxumaq istəyirəm. Mükəmməl. Mahnımız da çox qəşək idi. Bir cümlə deyim. Nə mahnı oxumuşdunuz? Mikrofon. Sənəcək kimsəm yoxdur, gəl, durla kimi bahar vaxtı gəl, gəl eşqimin əzəl bəxti gəl, gəl sevgilim gəl. Səndən özgə kimsəm yoxdur, gəl, durla kimi bahar vaxtı gəl, gəl eşqimin əzəl bəxti gəl, gəl sevgilim gəl. Bir daha ürəkdən təbrik edirik. Bir daha ürəkdən təbrik edirik. Bəli, əziz tamaşaçılar, verilişimiz davam edir və növbəti süjetimiz isə bizim sevilən müğənnimiz Zeynfira İbrahimovadır. O nələr söylədi bizim kameramıza? Gəlin, seyredək və lütfən rica edəcəyim bugün ekspertlərimizdən, həm Asif bəydən, həm Saygı xanımdan, həm də Kazım, həm də Gülənə xanımdan diqqətlə gəlin, dinləyək və bu Zeynfiranın da bu müsahibəsində öz fikrimizi, öz yorumlarımızı bildirək. Mənim yaxşı günümdə onlar olmadı. Özündə görməyib, başqasında görəndə ora həzm eləmir artıq. Görəsən Zeynfiraya kimlər paxıllıq etdi? Onunla mənim arama heç bir nə qara pişik, nə insan evladı girə bilməz. Sən demə şov biznesin yazılmayan qanunları Mətanət və Zeynfiradan da yan keçməyib. Belə ki, arada gəzən qara qüvvələr bu iki müğənnini də bir-birinə düşmən etmək istəyib. Zeyma, filan kəs mənə gəldim, onu dedirəm ki, sən inana bilirmişsən ki, mən o sözü deyərəm. Deyirəm, demək ki, sənlə məni yaxın münasibətdə görürlər, ona görə. Onunla mənim arama heç bir nə qara pişik, nə insan evladı girə bilməz. Onu boş insanlar eləyə bilər ki, yəni nəsə bir qan qaraçılıq eləsin və yaxud məndən nəsə mətanətə, mətanətdə mənə elə bir şey ola bilərmi? Mən Azərbaycanda yeganə qadın müğənnisidir ki, bəlkə də mən onu dinləyirəm. Dostluqda möhkəm olduğunu dönə-dönə vurgulayan müğənni öz dostlarının xəyanətinə uğrayıb. Belə ki, kibari yerli konsert verib, sənət dostlarını başına yığmaq istəyən Zeynfira həmin gündə tək qalıb. O, bəzi insanlar ki, paxıllıq elədi, onlar bunları bacarmayan insanlardır. Yəni, bunu həzm eləyə bilməyən insanlar. Özündə görməyib, başqasında görəndə ora həzm eləmir artıq. Bir zəng eləyib təbrik eləməyə belə onların cəsarəti olmadı. Mən belə deyirəm ki, cəsarət tapmadılar. Dostlarının bu cür etansızlığına dözə bilməyən Zeynfira öz mesajını onlara sosial şəbəkələr vasitəsilə göndərib.
Mən sosial şəbəkədə o yazını paylaşandan sonra artıq mənə dayanmadan zənglər gəldi, həmin ki şəxslər tərəfindən. Necə indi zəng eləyib mənə deyirsən ki, mənim işim var idi gələbə. Bunu bir gün qabaqcadan zəng eləyib deyə bilərdin. Zenfira bu üzrxahlığı qəbul etməyib. Necə deyərlər? Arxadan atılan daş topuğa dəyər. Mən orada sənə aid yer ayırmışam. Nəyə görə mən başqasına da verə bilərdim? Başqası da gəlib sənin yerində əyləşə bilərdi. Amma mən hörmət elədim. Əziz tamaşaçılar, hardasa Zenfira İbrahimova ilə, yəni şovbiznes aləmində bu normal bir haldır. Bizim sevilən müğənnimiz, böyük sənətkarımız, muğamlarımızın, yəni mahir ustadı olan Mətanət Əsədov arasında bir kimlərsə nifaq salmağa çalışırlarsa, Zenfira söyləyir ki, bu ola bilməz, qətiyyən ola bilməz. Buradan Mətanət Əsədov edir, böyük salmamızı yetirir. İnşallah yaxın günlərdə studiyamızı gözləyirik. Gəlir o da açıqlama verər, kimi onunla küsüşdürmək istəyiblər. O ki qaldı Zenfira İbrahimovanın konsertində gələ bilməyənlər, bu əlbəttə Zenfiranı çox qırdı, çünki Kibariyyə ilə kimi böyük bir sənətkarla bir səhnəni bölüşmək, bir bərabər konsert vermək və dəvət olunan insanların həmin konsertə gəlməməsi əlbəttə ki, onu qırmışdı. Bax, bu da əsas, yəni Zenfira İbrahimovanın bizim kameramıza söylədiyi. Harada buna paxıllıq kimi, yəni bu prizmadan yaxınlaşdı buna gəlmədilər. Mən Zenfira xanımın ifasını bəyənirəm, onun sənətini bəyənirəm. Sadəcə mənə hələ indiyə kimi maraqlıdır ki, görəsən bizim müğənnilər təəccüblənirmi? Yəni bu şov biznesdə olan paxıllığa, göz götürməməyə. Yəni Zenfira təəccüblənirmi hələ bunlara? Yəni niyə təəccüblənir ki? Bu sosial şəbəkədə paylaşandan sonra yəni ona başını zəhmətmək ki, ay gələ bilmədim falan. Niyə təəccüblənir? Mətanət xanım haqqında isə mən heç bir şey deməyəcəm. Çünki keçən verilişlərin birində Mətanət xanımın sujeti getdi elə bu verilişdə. Mən şərh olaraq bildirdim ki, Mətanət dedi ki, mən oxumaq istəmirəm, oxumuram, heç klip də çəkdirmirəm. Belə, yəni mən də onu dedim ki, o yanlışdır da. Yəni müğənninin işi nədən ibarətdir? Onda Mətan xanım desən bir balaca incimişdi. Bizim verilişimizin prodüseri gəldi dedi ki, Kazım danışmasın orada, amma mənim işim danışmaqdır. Zenfira dedim desəm ki, təəccüblənməsin. Yəni hələ o çox şeylər görəcək. Yəni o şov biznesdə paxıllıqdır, bilmirəm, bu detallardır, bu göz götürməməkdir. Eltolik bu yaxında yazmışdı öz Instagram səhifəsindəki Elton bizim Dövlət Televiziyasının solisti olub və biraz hirslənmişdi ki, heç bir həmkarı onu təbrik etməyib buna görə. Yəni, niyə təəccüblənirlər ki, bura bu sahə belədir də, yəni əzər gündən belə olubdur. Sayqa, belədir yoxsa yox? Həm belədir, həm də yox, niyə ki? İstisnalar əlbəttə ki var, istisnalar əlbəttə ki var, amma 50 çoxdur, 50 azdır. 70-in 30-a deyək. 70-in, hə də, hə də. Bu bir ikinci də ki, elə adı normaldır da, bir də görsən ki, məsələn, Allah hamının balası üçün xoş günləri nəsib eləsin. Məsələn, mənim də övladım burada ötən il ali məktəbə qəbul oldu, amma Türkiyə universitetinə qəbul oldu. Və mən də heç belə də mən biraz Gülyana xanım demişkən ad günü eləmək, belə məclis eləməkləri çox sevmirəm deyənə. Mən dedim ki, amma daha bir övladım var, o da ki, özü öz gücünə qəbul olub Türkiyə dövlət universitetlərindən birinə. Ona görə qoy bir yığı, dostu, tanışı yığım. Və demək olar ki, əksəriyyəti gəlmədi. Allah. Gəlmədi, mən incimədim. Heç nəyə də demədim. Bilsiz nəyə görə? Çünki bəlkə də mən indi, bunun bir dənə sözü var da, mən indi bugün hər hansı bir işdə olsaydım, vəzifədə olsaydım, hər hansı bir efirdə əvvəlki kimi veriliş aparıcısı olsaydım. Sən indi buradasan, elə yenə gələcəklər. Yox, mən hansısa bir, belə bir şey. Bunların yarısı buna gedir. Yarısıdır ki, sadəcə olaraq unudurlar. Əgər sadəcə olaraq mənim əziz günümü kimsə unudursa, mən ümumiyyətlə həmin adamı xatırlamıram. Yəni, belədir. Ona görə də Zeymə demək istəyirəm ki, Zeymə heç təəccüblənmə ginə. Bu normaldır. Əksinə, nə oldu ki, onlar gəlmədi, mənim övladım ora getmədimi. Artıq iki gün bundan öncə gəldi, artıq tətilə gəlibdi. Və mən deyirəm ki, yenə də hamı öz övladından belə sevinsin ki, yüz üzərində, demək olar, hamısını 90-100 balla qiymətlərini veribdir.
hətta yarım illik ödənişi eləməmişəm. Universitetdə kiçik məbləğdir. Yəni bu Komersiya Universitet olmadığına görə kiçik məbləğ. Onu da ona sentyabrda geri qaytaracaqlar. Çünki yüksək 27-liyə düşüb də. Onlarda 27-lik var. 27-liyə düşdüyünə görə 4000 nəfərin içərisində 27-liyə yüksək balla düşdüyünə görə onu elə bil ki gözün dolusu görəsən. Hə, yəni onun özü bir şey deyil, amma sadəcə olaraq bu bir onun üçün mükafatdır. Düzdürmü? Mənim üçün də mükafatdır ki, övladım 4000-5000 içərisində 27-liyə düşüb. Təsəvvürün ki, Türkiyədə türklər ömrü boyu oxuduqlar Osmanlı tarixindən kimsə aşağılandı, bu 100 alıb. Nə gözəl. Bunun üçün də əlbəttə bir ana kimi mən fəxr eləyirəm. Bir elə o da Azəri oğlu da axı, bir Azərbaycanlı övladı kimi mən öz övladıma baxıb fəxr eləyirəm. Ona görə kimsə gəldi, kimsə gəlmədi. Canlar heç gəlməsin. Zima bəyəm indi konsert verməyəcək. Tutaq ki, kimsə gəlibsə çox gözəl. Gəlməyibsə, Aygün Kazımova bir dəfə bir pres konferensiya eləmək istəyirdi, mətbuatı yığdı. Niyə sevinmirlər? Bir haradasa deyəcəm indi, yarım saat gec gəldi. Bu, yəni təbiidir onun biraz repertuarında. Yarım saat gec gəldi, həmin vaxtda güya jurnalistlər dedi ki, biz daha gözləmirik, biz xeyr ola gözləməliyik və getdilər. Əksəriyyəti getdilər. Aygün girdi içəri, gördü ki, tutaq ki, bir 20 dənə jurnalist olmalıdır. Harca bir 7 dənə, 8 dənə jurnalist var. Dedi, mənə gedənlər yox, elə siz qalanlar lazımsınız. İndi də Zema, o gəlməyənlər yox, gələnlər lazımdır. Əlbət ki, tədbirin əsas qonağı da oradaydı, Kibariyyəm. Hə, bəs salam. Asib bəni nə söyləyəcək bu barədə? Ümumiyyətlə, bir-birinin tədbirinə gedməmək, yaxşı günlərində bir-birini saymamaq. Bu nə əlaqə əldi bə Asib bəy? Göz götürməməkdir, nədir? Ya, mən elə gəlir ki, mənə aid olan hissəni danışdım, indi mən qulaq asmaq istəyərdim. Sadəcə olaraq, valla, mən sözün həqiqi mənasında Gülyana xanım da bilir də, öz işlərimlə o qədər məşğulam ki, ümumiyyətlə belə şeylər barəsində düşünə bilmirəm, hətta düşünə bilmirəm. Hara dəvət eləyərlərsə, imkanım çatan qədər mütləq gedərəm, özdəki əgər bu yaradıcılıqla bağlıdırsa. İndi insan olur ki, zaman olmur, amma bu paxıllıq hissi deyilən bir şey özdə yaradıcılıqda mən bunu düşünə bilmirəm. İnanın Allaha, mən yenə deyirəm, istər-istəməz bayaqşı sözə qayıtmalıyam. Mən Elnarənin konsertlə Elnarədən çox Gülyana xanımdan Gülyas xanıma daha çox diqqət edirəm ki, bu insanlar nə qədər orada həyəcan keçirdiblər. Bu insanların sadəcə olaraq içdən o qədər sevinməlisən ki, hər bir insanın uğruna, hər bir insanın uğruna, hətta Azərbaycanlı olum, dünənləri bir efirdə bir dənə bizim Türk alimin göstərdilər Nobel mükafatı. İnanın Allah'a o qədər sevinmişəm ki, yəni ki təz almayıb ha. Amma bir daha yada saldılar da. Bəli. İnsan evladı onun hansısa bir tapdığı bir ideya ən azından bütün insanlara xeyir olacaq. İnsan belə düşünməlidir. Bu qədər. Və Gülyana nə söyləyəcək və sonra ifa edəcək? Məmnuniyyətlə. Deyir çağırılan yeri ar eləmə, çağırılmayan yeri dar eləmə. Məsəl var. Aycan. Danışdan, çünki bizim 3 dəqiqə reklama keçəcək, sonra artıq sənin ifan olacaq reklamdan olsun, sonra. Buyur, davam yenə et, buyur. Gitmək lazımdır bir-birini sahib, dəyər verib. Olur, vaxt olmur, bəzən gedənməyəndə. Hə, nə bilim, onu deyə bilmər, mən onların işinə qarşı olmaram. Saygıdır, yəqin düzgün insanları dəvət edir. Sizi dəvət eləmişdi? Məni, yox. Mən də dəvət eləmə. Biz onu görsən, bugün onun o tədbirini necə qiymətləndiririk. Mən bayaq da qeyd elədim. Mən doğum günü keçirmirəm deyə özüm. Heç evlatlarıma da keçirməmişəm. Elə bir utanmışam həmişə ki, ad günü deyəndə nəsə bir hədiyə o saat göz önünə gəlir. Nə olar ki? Utanmışam, niyəsə bilmirəm. Amma bu il mən yenə də keçirtmədim. Mən ad günümdə Binəqədi rayonunda konsertdə idim qurtuluş günü ilə bağlı. Bəli, bilirəm. Hə. Yəni dediyim odur ki, hələ də var, təbrik özü gəlir. Hədiyyə də gəlir. Mənim nə bilim, yenə də hər bir ad günü ad günü keçirmədin. Gedirdim. Ailənin içində oldun elə. Həyat yoldaşın, uşaqların, Gülyaz yanında. Hər insan öz xarakterinə uyğun yaşayır da. İnsan var ki, dostları yığmaqdan, ay günü keçirməkdən zövq alır. Bəli. İnsan var ki, şəxsən mən də sevmirəm ad günü. Ad günündə harasa gedirəm ki, ümumiyyətlə zəngiliyən olmasın. Amma inanın, bu il o qədər utanmışam. Bəlkə mən bu 4-5 gündə o qədər stres keçirtdim ki, dostlarımdan, sevdiyim insanlardan o hədiyyələri qəbul elədincə, inanın Allaha ki, dedim ki, ilahi, yəni mən yenidən doğulmuşam bu il, bəlkə mən bir yaşımı qeyd eləyirəm. Hər halda sağ olsunlar, öpürəm bütün dostlarımı, sevən insanları.
Və bütün xalqımızı, millətimizi, bizə o xalqın sevgisi ən böyük hədiyyədir. Bir də bir şey qeyd edeyim ki, sadəcə olar sujetə görə. Mən yenə nə olur, gəlib fırlanıram sujetə, bir düzdür başım ağrıyır, amma ayıb yox. Zemaya demək istəyirəm ki, biraz bundan öncə dedim ki, bəlkə düzgün seçim eləməyib. Amma hər bir addım, hər bir görülən iş bir dərsdir. Mən inanıram ki, qarşıda gələn konsertlərdə, qarşıda gələn layihədə artıq o daha diqqətli olacaq. Dəvət elədiyi insanları da, iş görəcəyi insanları da, dostluq eləyəcəyi insanları da. Kazım düzdür, heç verilişi gəlir, heç bizi dəvət eləməyib. Biz onu görsün, tərifləyirik. Onun tədbirinə gəlməyənləri dəvət eləyirik. Görürsən ki, vaziyyəm, belə şeylə olunca gəlmənə deyilən kimlər çağırmalı lazım. Mən səbir bir siyahı tutdum, kimlər çağırmalı lazım. Kim gələcək, kim gəlməyəcək. Kim əli dolu gələcək, kim əli boş gələcək. Bir de Zeynfrəyə buradan demək istəyirəm ki, həyat yoldaşının şəklini yasamaldan yığışdırsın artıq. Yığışdırırlar. Yəni, mən hər dəfə gedəndə onu həyat yoldaşının şəklini görürəm orada. Nə olar ki? Qalib gəldi, bilmirəm. Qalib gəldi, yoxsa yox, bilmirəm. Yəni, olmalı müsabiqə keçirilməli idi. Anarın iştirak eləməli idi orada. Yəni, xüsusi ciddi diyyət riayət edirdi. Yəqin ki, yəni, qalib gəldi, bilmirəm. Amma hər halda uğurlar arz edirəm. Anara da Zemfir gələcəkdə də belə tədbir keçirəndə gəl bizə deyilən siyahını yazaq, kimlər lazım, kimləri yox. Əziz tamaşaçılar hazır deyilsə, gəlin bağlanaq reklamlara. Əziz tamaşaçılar, verilişimiz davam edir. Və İnstagramdan bir xəbərimiz var. Bu xəbərimiz bir video olmalıdı bildiyim qədər, eləmi? Və bu videoda əlbət ki, bizim sevimli sənətkarımız, Respublikamızın xalq artisti, muğamlarımızın, təsniflərimizin, bizim milli musiqimizin böyük təbliğatçısı Gülyanaq Məmmədovə aiddir bu. Hə, bak, gör biz nələr çıxartmışıq. Aygül. Yenə nə çıxartmışsınız orada? Yox, inan yaxşıdır. Gəlin seyredək. Gəlin seyredək. Bu bir təbrikdir bu. Bir təbrik. Gəlin seyredək əziz tamaşaçılarımız. Buyurun. Bəli. Gülyanaq Məmmədovanın balaca balasının ad günü, yox, Gülnağın ad günüdür bu. Orada. Bax, bax, o tort kəsmə mərasimi beləcə. Ay Gülyanaq. Nə varsa hər şey yaxşı sənə nəsib olsun inşallah. Ad günü mübarək. Gözün dolusu görəsən, evladlarının toyunu, onların xoş gününü görəsən. Buradan həm də həyat yoldaşına böyük salamlarımı yetirirəm. Gülyanaq həm də gözəl bir ailəsinin xanımıdır. Gözəl bir həyat yoldaşı. Evladlara gözəl ana, həm də ki, uşaq yaşlarının bacılarına demişdi ki, anasına, yaxınlarına, mən böyüyəcəyəm və bütün ailəyə, hamınıza mən baxacam. Və bunu da elədi. Bəli, bəli, bunu demişdi və mən bugün bir daha sən ürəkdən təbrik edirəm. Mən sizə təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Valla, o tort özü də ad günümdən sonra hədiyə gəlib. Sonra gəlib. Bu günə qədər də, dünən saat 3-də gəlib, yatmışam, mən qonaqlarımı yola, Xaçmazdan qonaqlarımı, əmim Şükrət, əmim Gil qonağımı olub ailəcə. Aynə gəzəb, salamlarımızı yetirir. Bugün hər gün qonaq yola salmışam, bir gün öncə Pərvanə xamca ailə qızı ilə. Nə bilim, hamısından da bir-bir ad çəkməyim, amma minnətdaram, sağ olsunlar. Bu ay elə bir başdan ayağa mənim doğum günün oldurum, mən oxuyum ondan sonra. İndi birazdan oxuyacaqsan, Gülyanaq, birazdan. Əziz tamaşaçılar, ümumiyyətlə, ən birinci yəqin ki, həyat yoldaşını təbrik eləyir də, birinci olmalıdır da. Saat 12-yi vuran kimi. Hə, təbii ki, o təbriki mən həmdən birincidir, həm də önəmlidir. Ziyanı öpürəm buradan, sevirəm onu. Buradan biz də Ziyaya böyük salamlarımızı getiririk Ziya. Gözəl ata, gözəl həyat yoldaşı, qayğıkeş ata, qayğıkeş həyat yoldaşı. Bax, Ziyanın ünvanını bunu söyləmək istəyirəm. Çünki tanıdığım qədər, bildiyim qədər, bələd olduğum qədər həm gözəl ata, həm qayğıkeş həyat yoldaşı. Çünki Tanrı hər kəsə bunu nəsib eləsin, Gülyanaq. İlk olaraq, amma gecə ilə sürpriz olaraq Fəxriyə xanım, həkimim Turan xanımla gəlib. Onlar. İnanın ki, həyətdən zəng eləyiblər ki, artıq bir eş deyir, düşsün. Onu da sürpriz elədilər. Məni yox, bir də gördüm, Ziya hədiyə ilə gəlir. Bu nədir, deyir, bəs Fəxriyə xanımla Turan xanım gəldi, səni təbrik elədi, getdi gecə ilə, hələ bir iş deyəndə. Bu da mənim üçün böyük sürpriz oldu. Yəni, sağ olsunlar, yenə minnətdaram. Nə bilim, bu xalq üçün doğulduq biz. Əlbət ki, sən də, Gülyazda, hər ikiniz, Gülyazda, sən də, hər ikiniz illərdir xalqa xidmət elədiniz. Borcumuzdur. Və onda bu xidmətini bir daha burada. Məmnuniyyətlə, sağ olsunlar. Bir daha burada işləyək. Bildiyim qədər, Müazzəz Ərsoy. Müazzəz Ərsoy repertuarından bu dəqiqə səsində. Gözümüzdə, icazənizdə. Nostalji hitlərdən biri. Gəlin, eşidək. Buyur.
yazsam yeniden kimi ümitlerim aşkın kanununu yazsam yeniden kimi ümitlerim Bravo, bravissimo. Halal olsun. Halal olsun. Çok sağ olun. Kayıtlı 70. yılların o Türkan Şoray filmleri, yani o terzler, hamısı bir insanın gözü karşısına geldi. Çok repertuarımda böyle güzel nağmeler inşallah çok olacak. Ben bir daha İlgar Vugar kardeşleri, değer ansamblıma teşekkürümü bildiririm. Ben onlara tanıdım, seneden vuruldum. Ona göre bir giş demeye karar aldım. Ben de okumak istedim. Okutturan müşayet lazımdı. Bilirsiniz ifaçını güzel müşayet inanın ara 1'e 5 artırır onun ifasını. Bəzən ama təb almayan da onlardan da. Axı studiyada giririk bir tamaşaçı yoxdur ondan zövq alaq, efirdən baxırlar. Mən nədənsə bir təb almalıyam. Bir iş bilirsiniz nə vaxt uğurlu olur? O vaxtı ki o komple olsun. Məsəl üçün ansambl mükəmməl idi. Yəni Qız Qalası eləmi? Çox gözəl ansambl idi və bir də repertuar çox yaxşı idi. Elə ola bilərdi ki ansambl gözəl olsun amma repertuar olmasın. Onda axsayardı amma bugün seçdiyiniz mahnılar, repertuar, yəni hamısı ardardılıca səhər verilişinə uyğun olması. Bəli. Yəni təbrik edirəm. Çox gözəl idi. Yəni istirahət elədim bu gün. Asifa buyurun, buyurun. Verilişin əvvəlindən ilk öncə artıq görsəniz ki necə professional iş yeridir. Mən burada artıq bunlar məşqli də görürdüm. Baz müğənninin işi yalnız oxumaq olmalıdır. Onda Gülyağın xanım da professionaldır. Məktəb görüb bilir ki, müğənninin işi ancaq repertuarı verdilər, oxudu. Onun işi o bəli peşəkarlıq. Musiqiçilər öz işlərini gördülər və necə də professional gördülər. Təbrik edirəm. Tandem uşaqlar. Olmalıdır. Tandem bəli, olması çox alır. Gözəl, çox səviyyəli. Hamınıza təşəkkür edirəm. Tandem bəli. Olmalıdır. Əlbəttə mən ancaq repertuarı deyirəm. İnanın çox vaxtı mənsiz onlar o qədər işinə aktivdirlər ki, məsuliyyətlidirlər. Hazır elib mən çağırırlar ki, Gülənax gəl. İndi səndən vaxtıdır məşqiliyə. Mən sağollaşana qədər Gülənə, sən mahnını bir də oxuyacaqsan. Həmin mahnını. Bəli, bir qısa bir mahnı oxuyacaqsan, başqa bir ifa. Başqa? Mən sağollaşana qədər. Yaxşı. Əziz tamaşaçılar, verilişimiz sona bitir. Bizim bir neçə süjetlərimiz qaldı. Neynək, vaxtımız buna çatmadı. Yəni, söhbətlərimiz çox deyərdim, çox xoş keçdi. Buradan Elnara xanıma da böyük salamlarımızı yetiririk. Gələn dəfə inşallah konsert olanda mütləq biz də gələcəyik. Yəqin ki, bizi unutmaz. Asif bəy. İnşallah biz de gelirik. Zemfira bizi unutmaz. Zemfira yakın konserinde bizi unutmaz. Ben buradan sözümü deyirəm. Yani birisi ki, yani, bəli, inşallah. Bugünlük bu kadar. Təşəkkürlərim, əlbəttə ki, sponsorlarımıza təşəkkürlərim. Kazım, sənə dərin təşəkkür bildirmək istəyirəm. Saygı təşəkkür edirəm hər zaman sənə. Ümid edirəm ki, yeni növbəti mövsümdə yenə bizimdə olacaqsan. Buna
bunu istər, Yusuf bunu istər, yəni ondan sonra komandası bunu istər. Asif bəy, sizə təşəkkür edirəm. Bu gün gəldiniz, yəni bir çox qaranlığı məsələləri açıqlama, yəni açıqlama gətirdiniz. Bu çox yaxşı, təşəkkür edirəm sizə gəldiyinizə görə. Və böyük sənətkarımız, Respublikamızın xalq artisti Gülenaq Məmmədov, böyük sənətkarımız, muğamlarımız, mahallarımız və eyni türk mahalları, bütün mahallarımızı çox mükəmməl bir tədə təbliğ edən bu sənətkarımıza dərin təşəkkür edirəm. Və bir daha ad gün mübarək, o balaca balayı da Allah Taala gözün dost görəsən. Çox və son olaraq kiçik bir mahnı ilə bu günlük bir qarşılıq üstündə. Məmnuniyyətlə yenə Zeynəb Xanlarova, dəyərli böyük sənətkarımızın repertuarından mənim ürəyimdir. Məmnuniyyətlə, buyurun, vaxtınız çox azdır. Sizi sevən də mənim ürəyim, buyurun, mənim əzizlərim. Buyurun. Sonsuzdur,